Balakan rayon icra hakimiyyətində nələr baş verir? Bugün səhər saatlarında yarı hissəsi Suraxan rayonunun nəzarətində olan özü var, adı yox qəsəbəsindən qaynar xəttimizə zəng daxil oldu. Suraxan rayon icra hakimiyyətinin nümayəndələrinin öz başnalığından vətəndaşlardan daxil olan şikayətlərin ardı arası kəsilmir. Özü var, adı yox qəsəbəsi, yəni binə savxoz ərazisində məskunlaşan vətəndaşlar kimdən və nədən narazıdırlar? Bu adsız ərazi Suraxan rayon icra hakimiyyətinin bu əraziyə təhkim olunmuş nümayəndələrinin əsil qazanc məkanına çevrilib. Bugün səhər saatlarında aralarında Qarabağ Əlili və şəhid ailəsi olan vətəndaşın inşa etdiyi tikili Suraxan rayon icra hakimiyyətinin əməkdaşları başlarında duran Vüsal və köməkləri tərəfindən traktorla sökülərək darmadağın edilib. Gördüyünüz bu mənzərəli fərdi yaşayış evləri məhz sözü gedən savxoz ərazisində Suraxanı rayon icra hakimiyyətinin icazəti əsasında inşa edilib. Rayon icra hakimiyyəti istədikləri vətəndaşın tikintisinə icazə verir, icazə vermədiklərinin isə evlərini başlarına uçurdurlar. Vətəndaş göz yaşları içində ölkə başçısından köməklik istəyir. Gəldim, o tərəfə gəlib, tərəfə gəlirlər, o deyir pul ver, bu deyir pul ver. Bir dənə prezidentim, mən onu xahiş edirəm ki, o yol verdirsin, mən buranı tikim gəlirəm. Səhər 3-4 dənə maşın gəldi, xarab edək. Mən nə edəyim bunun üçün? Papam verir, bu deyir, böyükə papam dedi, verirəm, balama çıxdı. Suraxanı rayon icra hakimiyyəti bu kadrlara diqqətlə baxsın. Gördüyünüz bu ərazidə tikilən evlər kimin icazəti ilə tikilib? Bu ərazidə inşa edilən evlərdən bu rayonun icra hakimiyyətinin xəbəri yoxdurmu? Rayon icra hakimiyyətinin söküntü işləri aparmağa səlahiyyəti varmı? Azərbaycan prezidentinin vətəndaşlar heç bir halda incidilməməlidir mesajı bu rayonun məsul şəxslərinə aid deyilmi? Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir, təhqir edilməməlidir, incidilməməlidir. Prezident və prezident ailəsinin əlil və şəhid ailələrinə qayğısından bu rayonun məsul şəxsləri niyə nümunə götürmürlər? Qanun onlara bu səlahiyyəti verirmi? Nəyə görə vətəndaşlar icra hakimiyyətinin nümayəndələri olan Vüsal, Rövşən və digərlərinin əsirinə çevrilməlidirlər? Bu nümayəndələr qorxmadan bu özbaşınalıqları edərkən kimlərə güvənirlər? Rayon icra başçısı nümayəndələrinin özbaşınalıqlarını görmürmü? İllərlə davam edən bu özbaşınalıqdan məlumatı olduğu halda nədən tədbir görmür? İcra hakimiyyətini münasibətli öyrənmək istədiyimizdə nələr eşitdik? Daha ətraflı həftənin bazar günü saat 21:00-da Ümid TV Azərbaycan kanalında yayımlanacaq həftə sonu proqramında